Paşinyandan Rusiyaya şok təklif. Rusiyadan Paşinyanın təklifinə cavab Avropa Birliği. Xəbərə keçməzdən əvvəl kanala abunə olub bildiriş butonunu aktiv edərək mühüm xəbərlərdən xəbərdar ola bilərsiniz. Rusiyadan Paşinyanın təklifinə cavab gəldi. Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyanın Ermənistan-Azərbaycan sərhəddi boyunca kütü müşahidəçilərinin yerləşdirilməsi təklifi siyasi xarakter daşıyır. Pravda az xəbər verir ki, bunu Dövlət Dumasının MDB işləri üzrə komitəsinin rəhbəri Leonid Kalaşnikov bildirib. Bu cür təhlükəsizlik məsələləri adətən sakitlikdə həll edilir. Mətbuatın iştirak etdiyi açıq meydançalarda bu cür bəyanatlar siyasi xal qazanmaq, hökumətdə, parlamentdə və ya hər hansı digər səviyyədə təsdiq olunmaq üçün edilir, o deyib. Onun sözlərinə görə bu çox mürəkkəb, ciddi məsələdir və ilk növbədə 3 dövlət başçısı Putin, Əliyev və Paşinyan arasında həll edilməlidir. Əgər söhbət açıq şəkildə bəyan edilirsə, bu daha çox siyasətdən xəbər verir, deyə o bildirib.